Hanımlar ve cənablar, hörmətli sədr, icazə verin, çıxışımızdan əvvəl sizə şirkətin görüldüyü işlər barədə qısa bir şərhi təqdim edim. 20-ci əsrdə müxtəlif sənaye sahələrinin inkişafı bəşəriyyətin təkamül tarixində mühüm rol oynayıb. Bu inkişaf paralel olaraq ekoloji problemləri də günün reallığına çevirib. Azərbaycan öz siyasi və iqtisadi müstəqilliyini qazandıqdan sonra taleyüklü məsələlərin həlli ilə yanaşı, ekoloji problemlər də ümumilli lider Heydər Əliyevin daim diqqət mərkəzində olmuşdu. Ulu Öndər Heydər Əliyevin rəhbərliyi və nəzarəti altında işlənən 12 noyabr 1995-ci ildə qəbul edilmiş Azərbaycan Respublikasının Konstitusiyasının 39-cu bəndində deyilir, hər kəsin sağlam ətraf mühitdə yaşamaq hüququ vardır. Ümummilli lider Heydər Əliyevin layiqli davamçısı, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ekoloji problemlərin həllinə xüsusi fikir verir. Dövlət başçısının qayğısevər rəhbərliyi altında bir sıra ekoloji layihələr başa çatdırılmışdı. Prezident İlham Əliyevin imzaladığı 28 sentyabr 2006-cı il tarixli 1697 saylı Azərbaycan Respublikasında ekoloji vəziyyətin yaxşılaşdırılmasına dair 2006-2010-cu illər üçün kompleks tədbirlər planı qəbul edilmişdi. Neft çıxartmanın əlavə məhsullarından biri də lay sularından əldə olunan yod və brom istehsalının təşkili olmuşdu. Lakin istifadə edilən texnologiyalar və avadanlıqlar yod və brom istehsalının tullantılarında absorpsiya olunmuş və zavod ərazilərində toplanmış təbii radionuklidlərin xarici qamma şüalanmanın süni mənbəyinin yaranmasına gətirib çıxarırdı. Mövcud şərait 20-ci əsrin 30-cu illərində əsası qoyulmuş keçmiş Bakı yod və Neftçala yod brom zavodlarının ərazilərində də yaranmışdı. Respublikanın Suraxanı, Sabunçu və Neftçala rayonlarında 50 hektardan çox torpaqlar çirklənmiş və tamamilə yararsız hala gətirilmişdi. Burada qamma şüalanmanın ekvivalent doza gücü 6,7 mikrozivert saata, radon qazının həcmi aktivliyi 110 bekerel kubmetrə, radionuklidlərin effektiv xüsusi aktivliyi 25.000 bekerel kilograma, torpaqda neftin ümumi miqdarı 11%-ə qədər çatırdı və ən təhlükəlisi ondan ibarətdir ki, bu sahələr yaşayış məntəqələrinin arasında ya da bilavasitə yaşayış məntəqələrinin yaxınlığında yerləşərək əhali üçün təhlükə yaradırdı. Azərbaycan dövləti tərəfindən qəbul edilmiş çoxsaylı qanunlar və qərarlar, normativ aktlar, eləcə də beynəlxalq konvensiyalar ətraf mühitin problemlərinə dair diqqətli münasibət göstərilməsinin vacibliyini bir daha təsdiq edir və bu sənədlər Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin ekoloji problemlərin həllində fəaliyyət proqramıdır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2012-ci ilin iyununda 2011-2013-cü illərdə Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramının icrasının birinci ilin yekunlarına həsr olunmuş konfransında demişdi. Bakıda yerləşən yod zavodunun qalıqlarının köçürülməsi prosesi başlamışdı. O işləmir, ancaq onun ətrafında yerləşən tullantılar zəhərlidir. Büdcədə vəsait nəzərdə tutulub. Həmin vəsait Fövqəladə Hallar Nazirliyinə ayrılıb. Onlar indi işləyirlər. Keçmiş yod zavodlarının sahələrinin və onların ətrafının təbii radionuklid tərkibli kömür, neft, neft məhsulları və digər tullantılarla çirklənmiş ərazilərin təmizlənməsi, layihənin icrasının beynəlxalq standartlara cavab verməsi üçün Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi tərəfindən Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin nümayəndələri normativ sənədlərin hazırlanmasında, reabilitasiya işlərinin gedişində və bərpa olunmuş torpaqların qəbulunda bilavasitə iştirak edirlər. Bu layihələrin həyata keçirilməsi üçün Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin bir sıra struktur təşkilatları cəlb edilmişdi. Layihənin operatoru Ekoland Məhdud Məsuliyyətli Cəmiyyət, subpadratçı şirkətlər isə BM Nəqliyyat, Benkons İnşaat, İzotop Xüsusi Kombinatı və digərləri təyin edilmişdilər. Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinin Nüvə və radioloji fəaliyyətinin tənzimlənməsi üzrə Dövlət Agentliyinin nəzarəti və rəhbərliyi altında həyata keçirdiyi bu layihə dünya təcrübəsində ikinci, milli şirkətlər tərəfindən və ölkə daxili resurslar hesabına başa çatdırılan birinci layihə idi. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin təsnifatına uyğun olaraq, yod istehsalı tullantıları aşağı aktivlik səviyyəsinə malik uzun müddətli tullantılar kateqoriyasına aid edildiyindən, onların toplanması və daşınması zamanı xüsusi təhlükəsizlik tədbirləri görülməklə mütləq yığıldığı yerlərdən kənarlaşdırılması və xüsusi olaraq inşa edilmiş poligonda basdırılması tələb olunurdu.
Fövqəladə Hallar Nazirliyinin İzotop Xüsusi Kombinatının ərazisinə bitişik sahədə Pirəküşkül qəsəbəsi yaxınlığında yerləşən belə poligon qısa bir müddətdə inşa edilmişdi. Poligonun reliefi düz, tektonik, tranzion proseslərin əhəmiyyətli rolu olan rayon kimi səciyyələndirilir. İntensiv yarğan əmələ gəlməsi, sətin yuyulması və təbii depresiyalarla cüzi bataqlaşma bu ərazinin reliefi üçün xarakterikdir. İnşa olunan məntəqənin tikintisi zamanı mexanikləşdirilmiş üsulla 3-cü kateqoriyalı qruntda çala qazılması və qruntun çıxarılması, çalanın dibinin hamarlanması və sıxlaşdırılması, bərpa olunmuş torpağın səthinin hamarlanması və sıxlaşdırılması, məntəqə ərazisinin abadlaşdırılması və ərazinin elektrifikasiyası aparılmışdı. Poligonda və ümumiyyətlə bütün sahələrdə işçilər üçün hər bir sosial məişət şəraiti yaradılmışdı. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin tövsiyələrini rəhbər tutaraq, Ekoland Məhdud Məsuliyyətli Cəmiyyətin mütəxəssisləri təbii radionuklid tərkibli kömürün daşınması üçün zərərli kömür tullantılarını xüsusi kisələrə yığaraq nəqliyyat vasitələrinə yüklənməsini təklif etmişdi. Bundan əlavə, bütün nəqliyyat vasitələri sahələrdən çıxarkən mütləq yuyulurdular. Nəzərdə tutulmuş tədbirlər daşınma marşrutu üzrə tullantıların ətraf mühitə yayılmasının qarşısını almışdı. Daşınma BM Nəqliyyat Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən həyata keçirilmişdi. Bastırılma məntəqəsinə kömür kisələri quyulara qat-qat, sıra ilə düzülmüş və üzəri gil ilə döşənib sıxlaşdırılmışdı. Quyular dolduqdan sonra tullantıların üzərinə izolyasiya məqsədi ilə qat-qat bentonit, daş qırıntıları və yekunda reliefi tamamlamaq üçün yerli gil tökülmüş, sıxlaşdırılmış və hamarlaşdırılmışdı. Təbii radionuklidlərlə zənginləşmiş kömür tullantıları və degradasiyaya uğramış quruntların daşınması zamanı yollarda təhlükəsizlik izotop xüsusi kombinatı tərəfindən müşahidə olunurdu. Ümumiyyətlə, bərpa edilən ərazilərdən 378,5 min kubmetr radioaktiv tullantılarla çirklənmiş və degradasiyaya uğramış torpaqlar və quruntlar daşınıb bastırılmışdı. Görülən işlər nəticəsində Suraxanı və Neftçala rayonlarının ərazilərində 45 hektardan çox torpaq tamamilə yararlı hala gətirilərək təsərrüfat dövriyyəsinə verilmişdi. Sabunçu rayonunun ərazisində isə 6 hektara yaxın sahədə Ekoland parkı salınmışdı. Beləliklə, vaxtilə radioloji çirklənməyə məruz qalan, insanlar üçün təhlükəli zona sayılan ərazilər indi ekoloji istirahat məkanına çevrilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin vurğuladığı kimi, həm insanların istirahəti üçün yeni yerlər yaradılacaq, həm də ekoloji vəziyyət yaxşılaşacaqdır. Bu, Azərbaycan dövlətinin öz vətəndaşına olan qayğısı və diqqətinin daha bir bariz nümunəsidir. Xanımlar və cənablar, Ekoland Məhdud Məsuliyyətli Cəmiyyət 2010-cu ildə təsis olunub. Cəmiyyətin təsis olunmasına əsas məqsəd yüksək radioaktiv fonuna malik olan tullantılarla, neft məhsulları və digər kimyəvi maddələrlə texnogen çirklənmiş torpaqların tam bərpası və təsərrüfat dövriyyəsinə qaytarılmasıdır. Radioaktiv maddələrdən istifadə ilə əlaqədar işlərə həyata keçirmək üçün Cəmiyyət Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin nüvə və radioloji fəaliyyətin təmizlənməsi üzrə Dövlət Agentliyinin xüsusi icazəsini alıb və iyonlaşdırıcı şüa mənbələrindən istifadə edən müəssisə və təşkilatların radioloji gigiyenik pasportunu razılaşdırılıb. Cəmiyyətdə sənaye təhlükəsizliyinə, əməyin mühafizəsinə və ətraf mühitin qorunmasına dair inteqrasiya olunmuş idarəetmə sistemi haqqında əsasnamə, sənaye təhlükəsizliyinə, əməyin mühafizəsinə və ətraf mühitin qorunmasına dair siyasət, tullantıların idarə edilməsi prosedurası, təhlükəli tullantıların mümkün olan qəza dağılmalarının qarşısının alınması və ləğvi planı və digər normativ sənədlər tərtib edilərək istifadə olunur. Cəmiyyət Vahid İdarəetmə Sisteminin ISO 9001, ISO 14001, OXAS 18001 yaradılması məqsədi ilə Detnorski Veritas Business Insurance Norveç şirkəti ilə müqavilə bağlayıb və hal-hazırda həmin şirkətin təklifi ilə Quality Veritas Incorporation şirkəti
cəmiyyətdə müvafiq xidməti yoxlamalar aparır. Bu işlər başa çatmaq üzrədir. Gördüyümüz video klipdən keçmiş Bakı Yod və Neftçalar Yod Ram Zavodun ərazisindəki çirklənmələrin səviyyəsi Respublika üzrə qəbul olunmuş fond səviyyələrindən qat-qat çox idi. Belə ki, yerin səthində qamma şüalanmanın ekvivalent doza gücü 65 dəfə, yerin səthində radon qazın xüsusi aktivliyi 5 dəfə, qruntlarda təbii radionuklidlərin effektiv xüsusi aktivliyi 150 dəfə, torpağın neftinin ümumi miqdarı 100 dəfə. Keçmiş Bakı Yod və Neftçalı Yodbom zavodlarının ərazilərinin bərpası 2010-cu ilin may ayından 2014-cü ilin sentyabr ayına qədər davam etmişdi. Bu müddət ərzində sahələrdən 378 min kubmetr tullantı daşınmışdı. O cümlədən 340 min metr kubdan artıq radioaktiv tullantılar Prekişkül basdırılma məntəqəsində daşınılıb basdırılmışdı. Görülən işlər nəticəsində layihə ərazilərində çirkləndiricilən parametrlər dəfələrlə azalıb və Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin tələbləri səviyyəsinə çatdırılmışdır. Layihə çərçivəsində cəmiyyətə aşağıdakı bərpa kriteriyaları məqsəd qoyulmuşdur. Sahələrin məhdudiyyətsiz istifadə üçün tam bərpası. Bu tapşırığı əsasən tutaraq Ekaland Məhdud Məhsul Cəmiyyət Suraxanı və Neftçalı rayonları ərazilərində 45 hektardan çox torpaqları tamamilə yararlı hala getirərək təsərrüfat dövrəsini qaytarıb və Sabunçu rayonunun ərazisində isə 6 hektara yaxın sahədə Ekaland parkı salmışdır. Bir də qeyd etmək istəyərdim ki, bu layihə dünya təcrübəsində ikinci milli şirkətlər tərəfindən və ölkə daxili resurslar hesabından başa çatdırılan birinci layihədir. Cəmiyyətin keçmiş Bakı Yod və Neftçala Yodbom zavodlarının ərazinin təmizlənməsi üzrə fəaliyyəti Atom Enerjisi üzrə beynəlxalq ekspertlər tərəfindən yüksək qiymətləndirilmişdir. Bu layihənin bütün mərhələlərində texniki tapşırığın hazırlanması, qiymətləndirmə tədqiqatlarının aparılması, eləcə də onun həyata keçirilməsi və monitoringi bilavasitə Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin ekspertləri tərəfindən müşahidə olunub. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin mütəxəssisləri və ekspertləri bu dövr ərzində dəfələrlə Azərbaycana gəlib və bizim ilə birlikdə texniki şərtin yerinə yetirilməsini müzakirə etmiş, təmizləmə işlərinin gedişinə nəzarət etmiş, təmizlənmiş və bərpa olunmuş ərazilərin təftiş etmiş və ekspert qiymətləndirilməsində aparmışdılar. Bu demək olar ki, Azərbaycanda Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi ilə birlikdə həyata keçirilmiş və başa çatılmış ilk və yeganə ilim miqyaslı layihədir. Hüquqlu əməkdaşlığın nəticəsində Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin, onun struktur bölmələrinin, eləcə də Ekaland Məhdud Məsuliyyətli Cəmiyyətin Atom Enerjisi üzrə Beynəlxalq Agentliyinin mütəxəssisləri ilə birgə Respublikamızda texnogen qəzaların aradan qaldırılması və əməyin təhlükəsizliyinin, işçilərin sağlamlığının qorunması və ona nəzarət təmini üzrə taktiki baza yaradılmışdır. Bu layihənin müvəffəqiyyətlə həyata keçirilməsində eləcə də həll edici rol Azərbaycan Respublikası Prezidentinə möhtərəm Cənab İlham Əliyevə məxsusdur. 28 sentyabr 2006-cı il tarixdə 1697-ci saylı sərəncamı ilə Azərbaycan Respublikasının Prezidenti Azərbaycan Respublikasında ekoloji vəziyyətin yaxşılaşmasına qədər 2006-2010-cu illər üçün kompleks tədbirlər planı təsdiq etmişdi. Bu sərəncamda yod-brom istehsalı prosesində əmələ gəlmiş radioaktiv kömür tullantıların zərərləşdirilməsi nəzərdə tutulmuşdur və icraçı orqan Fövqəladə Hallar Nazirliyi təyin edilmişdir. Sərəncamın gedişi və icrası daim Azərbaycan Respublikası Prezidentinin nəzərində olmuşdur. Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi
onun struktur bölmələri və xüsusilə Nazirliyin rəhbərliyi gündəlik onlayn rejimdə reabilitasiya işlərinin yerinə yetirilməsini və monitorinqin aparılması nəzərdə tutuldu. Qarşıya çıxan problemləri operativ sürətdə kənarlaşdırıldı və müvafiq göstərişlər vərək onların lazımı istiqamətdə həll üçün taktiki köməkli edildi. Dikkat edin, çox sağ olun.